Türkiye'nin en reytingli seriallarından hesap olunan Çukur'un öten günkü seriyası Neslihan Çantay'a hasrolunub. Ekran içinde xərçəng hastalığından vefat eden Neslihan Çantay'la bağlı sahneye yer verilib. Bu addım sosyal şebekelerde təqdir edilib. İzleyiciler rejissoru bu hərəkətinə göre alqışlayıblar. Qeyd edək ki, 22 yaşlı gənc qız 4 il əvvəl sümük xərçənginə tutularaq ayağının birini itirmişdi. Xəstəlik ayağından sonra ağciyər və digər orqanlarına yayılsa da, o kimya terapiyalar sayəsində qalib gəlmişdi. 4-cü dəfə xərçəngə tutulan gənc qız orqan yetməməzliyi səbəbiylə müalicə aldığı xəstəxanada vəfat edib. Neslihan xəstəliyinə baxmayaraq hər zaman pozitiv paylaşımları ilə eyni xəstəlikdən əziyyət çəkən insanlara dəstək olmuşdu. Onun vəfatı ilə bağlı bir çox məşhurlar paylaşım ediblər.